Xüsusilə də Almaniyadan olan bəzi həkimlər söylüyor ki, BioNTech vaksinin tətbiqindən sonra insanlar xəstəxanalara müraciət edirlər və antitellərini yoxlatdırırlar. Yəni, orqanizmlərində antitel yaranıb yaranmadığını yoxlatdırırlar. Amma bəzi hallarda müşahidə edilib ki, hətta bu antitel yaranmır. Sualım ondan ibarətdir ki, vaksindən sonra hər hansı bir belə bir hal müşahidə edilə bilərmi? Yəni, biz hər iki doza vaksin tətbiq etmişik, amma daha sonra yoxlatdırırıq və məlum olur ki, bizdə antitel yaranmayıb. Aslında bu PMT'lerin effektivliği hakkında çıkan söhbətler ki var idi, onlar hamısı sizin dediğiniz meseleye aiddir. Haradasa əhal peyvənd olunmuş insanların en az 10%'inde o anticisimler yaranmayacak. Yani bu dediğiniz sual bütün peyvəndlere aiddir. Yadınıza gəlirsə, bəzi peyvəndler için 95%, bəziləri için 90%, bəziləri için 75%. Kimi effektivliyi söylenmişti. Bunlar hamısı sizin dediğiniz anticisimlere aitti. Bəli, bəzi insanlarda peyvənddən sonra anticisim yaranmayacak. Hakikaten bir şey daha başka söyleyeyim. Bəzi insanlarda xəstələnəndən sonra da anticisim yaranmayacak. Yani bu o insanların immun sisteminin quruluşuna aid olan məsələdir.